Allah. Kef üstünden oy gelmiş yele. Hey! Geldi çıktı oy meşe bayi. Kef üstünden oy. Sağa böyle sen. Salam meleküm müəllim. Ay salam meleküm mənim kardeşim. Nətərsən? Çok sağ olun, sağ olun. İşler necədir? Allaha şükür müəllim. Salamatlıqdır. Şükür Allaha. Haralardasan ha sen? Ne vaxtı görsən birsən? Elə sizin yanınızdayım müəllim. Mənə bak kardeşim eşit şübə sənə ye. Mən kiməm sizin mənə eşit düşdüm müəllim. Eşit də eşit də söz deyim. Bir dənə düş aşağı etibarın telefon bağlıdır. Bir dənə düş ona deyilən ki. Bəs məşq eləməyəcəyim müəllim. Ay kişi bir dakika ağzımda söz deyirəm de sözü, xayiş edirəm, ay deyirəm bir defa ağızlasın. Düş bir tane etibara de ki, qalsın yuxarı imkan varsa. Yaxşı. Kızı şəhsin, oldu, dava. Aç, ayıq, ara gelsin. Senden de öyləm, sen düş. Ara. Etibara deyim, sizə zəng vursun, müəllim. Etibar şimdi. Keşin beni. Kimsən sen? Adım Namikdir. Namik. Laf yaxşı. Sizin adınız Qabil müəllimdir. Qabil de. El aləm sizin qabiliyyətinizdən danışır müəllim. Yaxşı. Kim göndərib səni? Məni Hüseyn dayı yollayıb. Hüseyn kimdir? Qəssab Hüseyn dayı. Toylarda, bayramlarda həmişə öz kəsdiyi malqarayla, ətlə, insanların zövqünü... Dincəl, söv, tanıdım. Qəssab var. Onun... Ayısı ol, sən onun bacısı olursan da. Bəli, onun bayısı oluyam. Sən bayısın oğlusan, yoxsa sen kimdir be onda? Bayıs kimdir müəllim? Bayısının oğluyam. Ha, onda bayıs Hüseynin bacısı düşür da. Bəli, müəllim. Ha, ayısı ol, ha. Yok, farkı yoktu. Demişti bana, prosto dəqiq yadında değil oğlum. Sen bu balaca yadıma salardın, ne məsələdir, sən neydi problemin? Məlim, benim problemim yere göğe sığmayan bir problemdir. İstiyorsan kısaylığa keçer probleme. Bu nedir? Diplomundur? Bəli, məlim. Konservatoriyanı bitirmişəm. Musiqi məktəbi bitirmişəm. İtalya'da okumuşam. Almanya'da okumuşam. Düz Amerika'ya kimi gelip çıkmışam. Ama ne olsun, ne fayda. Bugünlər sesi olan olmayan insanlar hamısı çıxırlar efirə, səhnəyə. Hərisinin altında bir maşın, hərisinin 2-3 yerdə evi. İstədiyi yerdə gəlir istirahat edirlər, istədiyi yerdə gəlir söhbət edirlər, istədiyi yerdə gəlir söhbət edirlər. Ben de demagog adamsın. Cəmat pul kazanır, kazanır da, sənin onun bunun pulu sayısın. Axı müəllim, mənim de öyləmsi vəsəsim var. Mən de çıxa bilərəm biləmsi səhnələrə. Mən de özümü cəmata göstərə bilərəm ki... Yaxşı, bildim ki, o da yaxşı. Bir səsin var. Bəli, müəllim. Hadi oxu. Köməyə gəlmişsən, oxu. Konservatoriya bitirmişsən, oxu görək. Yüzüyümün qaşı firuzədəndir. Kəllüm açılmayır, bugün nədəndir? Yaşı, stop elə. Əsən hələ bir səsdən toya getmək istəyirsən. Səni nə günə qoyublar, ay bala? Daha nə üçün, əllim? Səni nəfis körüyüblar, səsini deyirəm. Bu nə səsdir? Mən elə sənin danışığından istedim, sənə düzəliş eləyəm, amma gözlədim axırını, belə olmaz oğlum. Axı, mənim səsimdən hep problem görürsünüz, müəllim. Elə problem elə səsimdədir də. Özə, bu nə danışıqdır? Bu nə danışıqdır? Bilirsiniz, müəllim, mən oradan toylara gedmək, show business, biraz sərbəst ol da, oğlum. Bax, elə sərbəst olmamağı sənin evi yıxıb da. Biraz boşal. Nə səhnə danışıq, hə? Səhnə danışıq nədir? Səhnədir, danış da. Səhnə danışıq nədir? Rahat ol. Bu səhnə danışıqdır, müəllim. Məsəl üçün. Başa düşdün? Vay, vay, səni kim geyindirib belə? Bu nədir?
Çıxart bunu. Yox, müəllim olmaz. Aynı bir dənə, bir dənə bunu çıxardırsan. Mənim qabağında soymamışam, müəllim. Bir dənə jaketi çıxardırsan da, çıxar. Sən gelip bir de... Qabaram, ha sən, çıxart bunu. İlk dəfədir sizin yanınızda jaket soyunuram, müəllim. Ümumiyyətcə, sən ilk dəfədir məni görürsən, mən də səni. İndi bax. Ya Allah. Gör, indi əmin səni nə qarayacaq. Geyin. Bu nə qalıbsız kostümdür? Hı hı. Mənim bəyli kostümdür bu. Bəyli kostümünüzü? Geyin. Əziyyət çəkirsiniz, valla. Ay, qutar sevdilən. Ehtiyatlı. Bu indi hələ ki profsun da, bu mənim özümündür. Yaxşı. Hələ, qalıstırıqı da suruşunu. Əsas da qalıstırıqdır. Səni kim bu günə qoyub, bala? Səni kim öyrədi? Bu nə səsdir, bu nə danışıqdır, bu nə geyimdir? Bəh, bəh, indi müvəqqətidir də bunlar hamısı. Bax, indi bağla pəncərəni qabağını. İkisini də bağla. Özün özünə güzgüdə baxsan, tanımazsan. Toy üçün bunlar lazımdır. Əsas məsələ özdə parlayandan olmalıdır, parlayandan. Duruşuna bax bunun, duruşuna bax. Bu nə sifətdir? Ölü yuyansan sən. Bu nə sifətdir? Biraz sifətində gülüş olmalıdır. Gülüş. Ha, bir gül də o. Biraz da, biraz. Dişləri biraz yığışdır. Süni gülüşlər, fərqi yoxdur, təbii oldu, süni oldu. Amma əsas oldu ki, qarşındakından ünsiyyət yaratmağı bacarmalısan. Buyur. Baş əsir, baş əsir. Baş əsməli deyə əsdir də bunu, əsdir. Sola, gülə gülə, gülə gülə. Sağa, sola, getdin, qəşək, yaxşı. Əl, əllər. Sol əl, sinənin üstündə, pastayanla burada, ürəyir qulov gəliyiz. Əl buradadır, bu buradan düşmür. Bütün yatanda da belə yatırsan, illə belə. Yaxşı? Yaxşı. Bu sənin... Biraz qabağa gəl. Bu sənin köməkçi əlindir. Getdi, sağ. Getdi, sol. Sağ. Gülüşan, əbə, gülüşan! Əli üçün gülüşatdan çıxmaz, onu əsəbləşdir mənə. Ay, məlim. Mən axı elə şeylər görməmişəm. Ə, görməlisən də. Mən sənin dayıva söz vermişəm. Pul olacaq, məlim. Ə, pul yiyə, səndən pul ki gəlir. Yə bax, ha. Baba, getdin, ya Allah. Sifət gülüş. Gülüş, baş əsir, baş əsir. Əla, əla, əla. Gözəl, əyaqlar, əyaqlar haradasa düz qoymuşsan, amma bir balaca. Bunlar bitişir. Gözəl. Baş bir də oynayır, baş oynayır. Biz işləyəm. Əsas məsələyə bağışla bir dayı kimi. Balaca bunu. Budur. Bitirmə də gülüşü. İndi boşal, boşal. Vəziyyət al, bir, iki. Boşal. Vəziyyəti al, bir, iki. Baş getdi, baş əsdi. Arada dil çıxıb qayda da bilər. Ay, sol, dil çıxdı qayda, çıxdı qayda. Budur. Sənin duruşun çörəkdir. İndi cəb eləyək. Keç ora. Girirsən 600 nəfər rizalı şadlıq evi. Kim satı sənə, onu gözün qabağına gətirsən. Girirsən içəri, hamını salamlaya salamlaya, keçib oturursan öz yerində. Gəl. Bu nədir? Hələ salmışsan məni. Keç vəziyyət al orada. Salamlarız dedim. Bəyə sənlə bədbaha doğrudan elə sənin ölüməli adamsan. Sənin toyda nə şıxır, vəziyyət al! Baş əsdi. Dil çıxdı, qayıtdı. Əla, gəldik, gəldik. Gözəl, salamlayırıq, baş əsir, gülüş, hamıya. Əla, əla. Biraz, biraz, buraları biraz çox istifadə elə. Yəni, yenə deyirəm, daha kimi də, yəni, biz başa düşmək, bu çörəkdir. İstər-istəməz bədən oynamalıdır. Sərbəstliyi hamı görməlidir ki, sən sənətkarsan. Önə, artıq səhnədəsən. Vəziyyət al!
Ne istiyorsan oku. Repertuarında ne var oku. Seni sevdim yar, seni sevdim. Gözüm görmez hiç gelsin. Seni sevdim yar. Bu ne da, ne da bu? Ne diyor bu? Evet, bu olan tanrı başka. Arası ol, bir hafta yedim ak, bu olmaz akı böyle. Uyuyamak eliysen. Bu geyim haram. Sen sürdün, görsün. Kim aparar seni toya? Seni toy dağıtmak aparırlar akımda. İnce okumak lazımdı. Sahne medeniyeti. Sahne danışığı. Sahne sesi. Özde söz yığınız adı lazım değil. Hırda mahnılar okuyorsan. Mesel için. Bence tal... Hüp ki. Şelalem benim. Ay şelalem benim. Bak bak. O iiler var ha. Çörek o iinin üstünde. Ben boğaz vurabilmirem müellim. Vurmalısan. Yokla da yokla. Şelalem benim. Ay şelalem benim. Ay senin oyun yıkıksın bala. Oradan geldi çıktı bu. Hesaplaştırma da beni yaşla da ben. Yakışmam. İnce oku. Çıkmır at burnuva. Burnunda çıkan da vapşe güzeldi. Vur yukarı, vur yukarı sen. İnce, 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 ince. Şelalem benim. Ay şelalem benim. Şelalem benim. Odu, onu tutmak lazımdı. Şelalem benim. Vaziyet, vaziyet, el, el. El, unutma ki. Yaxşı, bildim, bildim. Sende boğaz problemi var. Boğaz problemi, onu da yoluna koymak lazımdı. Kakao içmişsin sen? Bəli. Ay can, deyirəm kakao içmişsin. Kakaonu hamı içirməli? Ay tam içirək, sen içmişsin kakao. Bəli içmişəm. Ay sağ ol. Sen inanarsan ki kakaona səs asma olur? Mən ən çox sizdən yumurtadan istifadə edirəm. Yes. Kakao, onun bu müəllimin tabi, qabil müəllimin. Kakao, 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 kakao. Mən o sözdən boğaz vurmalıyam. Kakao, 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 kakao. Tuzağa bak, tuzağa bak, çorta. Başa siz? Kakao, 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 kakao. Hardasa okşuyor, hardasa. Darıkma. Hardasa var, şartlar var. Sonra ikinci meşgale. Sütten neçə hərf var? Süt içmi sende? Bəli, məlim. Bəli, sən. Neçə hərf var? Sütdə bir, iki, su, üç, dörd hərf, məlim. Beş olmalıydı axı. Hə, dörddür. Hər yox, qarışdırdım. Sınandı, qalır yerində. Orada iki dənə ü var, düzdür ortada. Bax, o ü iki deyil, 40 dənədir. Axı, məlim, yazılışda iki dənə olur. Biraz danışığı da düzət də, qutar da, bəs də. Hə, danışıqda bəs belədi axı. Belədi də. Danışıqda bəs belədi axı. Ay, görsən alınır. İndi getdi. Sü-də-də. 40 dənə ü, sonra də. Vəziyyət al, əla. İncə. Əddə yarımdan çıxmışdı zilsin. Onu unutma olmaz, nəsə? Əla sən, ey oğlum, and olsun Allah, elə bir cücə toydasan. Gəl, bir dənə də istəyən bir təqdibat eləyək, genə edirəm, əsas... Az olan sözlərdən istifadə eləmək lazımdır, bax. Şirindi, şirindi, şirindi yarım, yar şirindi, şirindi, şirindi yarım. Görsən, şirindi yarım, cümahını qutarır. Mahnı yaxşı şirindi yarım olmalı ki, cəmadın damarına işləyə biləsən. Bildin? İndi gedə sonra orada toy başlayır və mən səni dəvət eləyirəm, biraz sərbəst olama. İç toyunda da çevirilə. Hazır, çay iç, çay iç, narat olma, sən çay iç. Axşamınız xeyr olsun. Bu gözəl məclisimizdə məclisimizi idarə eləyəcək gözəl bir sənətkarımız, populyar bir müğənni,
Hamımızın sevimlisi. Adın ne oldu senin? Otur da bu adını deyim Seviyen olsun, ara durursan. Seviyen kur, adın ne oldu? Namik. Namik. Namik Kederli olsun, Namik Kederli! Salamlıysan hamını, dil, dil! Dil, baş, salamlıysan ala. Dalını da arkanı olmaz. Ala. Bin de öz mahnımı okuyorsan. Ne bakta ben sen, ay canın yanmış. Gül kimi aysa. Gittin. Tüm zal seni gözlüyor. Ya Allah. Ulduz sen aysan, ay canın yanmış. Kakaona sütü unutma. Ne bakta ver sen, o, ay kakakao. Sen bu başıma ne kadar sen sait... Sen görenden düştün mü? Ne kadar saitin varsa bak burada oynat. Çır, çile he. Saitleri çile, kaynat. Kaynadım. Kaynat. Boğaz. Bir de gitti boğaz. Ancak boğazından içtiysen. Gülüş, dil çıktı kaydı, baş yerlendi, vaziyeti al. Seni görenden düştüm, ne hal hal hal. Sana camatlar işte de ben. Gül kimi tense, aysan hü. Kim kimi sensen, yav hay hay, yav kakao, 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 yav kakao, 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 Ah! Kaçalım bakalım. Kaçalım. Ah! Aşağı nerede? Aklı kaçıyorum. Ah! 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 Ala! Ala! Ha sen! Ha sen varsan! Daha ölmüşsün ya! Allah! Allah sana Allah! Bana o cür olmadı, evet! İki motoru o kadar aborot vermezler ha! Ölüm kabağında! Allah'dır! Tabucun özünü agruskiye salma! Gel eve! Rahat rahat yat! Seher bir de dur, tezden meşgele! Kakao, kakao! Hamısı əladır, əladır. Əsas odur ki, məclislər olacaq inşallah. Toylar tutu deysən ki, gəl görəsən, sağlıq olsun. Mən bugündən manısam, hə? Çıx, çıx dayına da salam de, təbii ki, bugün məşruq da. Getdin, əla. Yo, kakao, kakao.